Kardeş, Moskvada da kim kebab yemek istəyirsə, hara gəlmək lazımdır? Bəhruz ustanın yanına. Bəli. Restoran Kaluski Zastava. Kaluski şoseye 47 kilometr. Biz işimizə sevgi qatırıq. Olsun, hər şey gözəl olur. Yəni, hər şey səliqədən başlayır. Gəlin. Bəhruz usta, nədir bu pişirdiniz? Gözəl Atatürkimiz kebabımız. Qəşəng sömrə kebabı. Gözəl. Gözəl mənzərədə, meşədə. Hava, hava da kebab havasıdır. Hə, elədir. Bəh, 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 çox gözəl.